Ayetullah kaşiful qita nəzəfdə qalırdı. Oğlunu oyadır ki, dur gecə vaxtıdır, gedək hərəmdə ibadət eləyək. Əvvəllər danışmışam bunu. Durun, dur gedək ibadət eləyək. Oğlu da yatmaq istəyir də, yuxudadır, deyir ki, siz gedin, mən gəlirəm. O da bilir də, tanıyır ki, getsə gəlməyəcək. Yapışır ki, dur. Nadir halda onları, bunlar, mən oxumuşam həyatlarını, məsələn, neçəsinin həyatını oxumuşam. Böyük məqamlı adamlar başqalarına qarşı tələbkar deyil. Hətta deyir, övladları süpünü də qəzaya qoyanda bir söz deməyiblər. Amma bu, burada nəsə yapışıb onunla ki, dur gedək. Oyadır onu, götürür, aparır. Gedirlər deyir, hərəmin qapısına çatanda görürlər bir dilənci oturub, əlini qaldırıb, dilənir. Gəlib gedəndən pul istəyir. Deyir, bu dilənci gəlib, bu ümidlə ki, yoldan keçənlərdən kimsə rəhmə gələr, bir ki, deyir, həm buna pul verə. Bu ümidlə, heç söz verən də olmayıb, gəlsin sənə bir şey verəcək. Deyir, amma Allah çağırır gecə yarısı, deyir, gələnlərin heç birini əliboş qaytarmayacağım. Sənin Allaha olan ümidin bu dilənçinin yoldan keçənlərə qədər olan ümidi qədər deyil. Bu qədər ümidin yoxdur ki, sən aləmlərin Rəbbi, mərhəmət, xəzinəsi sonsuz olan Allah deyir, gəl, nə qədər günahın var, gəl, kimsənsə gəl, Mövlanadan var ya, hər kimsənsə gəl.